Arazirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir, orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti 100% təmiz Efiopiya toxumlarından hazırlanmış birinci soyuq sıxım xalis qara zirə yağlarını sizə təqdim edir. Salam dəyərli izləyicilər, xoş gördük yenidən hər birinizi. Avtomobil TV olaraq, bəli, bu gün də Bərdə maşın bazarındayıq. Həftənin 5-ci günü Bərdə maşın bazarı sizlər üçün tam olaraq üzünüzdə qapılar açıqdır və həftənin bazar günləri də həmçinin. Bərdə maşın bazarı gördüyünüz kimi avtomobillər gəlməkdədir, gitməkdədir. Əsasən, vaz istehsalı olan avtomobillərin üstünlüyü təşkil etdiyi Bərdə maşın bazarında əslində hər növdə avtomobil var. İstər xarici ölkənin istehsalı olan, istər də sovet istehsalı olan avtomobillər var. Bərdə maşın bazarına gəlin, avtomobillərinizi satmaq istəsəniz satın, əldə etmək istədiyiniz avtomobil isə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Salam qardaş. Sabahın xeyir olsun. Vaz 2106. Nə vəziyyətdədir? Neçənci ildir? 99-cu ilindir. Nolu motordur, 5 qarovkadır. Bahalı magnetofon kamera, yəni polno dolu maşındır, özümüz üçün yığılmış. Təkərlərinə kimi təzədir, heç bir problemi də yoxdur. Mən eşitdim ki, dedin ki, bayaq sırf özüm üçün yığdırdığım maşındır. Bəli, bilir də, yəni yer vaxta qalırıq. Hamı bilir ki, özümüz üçün yığılmışıq, neçə vaxtı da özümüzdədir. Yəni maşının nə vəziyyətdədir, hamı bilir, yəni tanıyan. Yəni Yevlaqda bu nömrəli maşını demək olar ki, hamı tanıyır. Deməli 50020 dedilərsə, bilinir ki, artıq bu avtomobil kimdədir? Hə, Seylin maşını. Ona görə də özün üçün yığdırıb sürmüsən, indi də gətirmişsən Bərdə maşın bazarına ki. Deyə satıram, hə. Nə qədər xərç qoymusan buna? 7500-ə gəlir otursun. 7500-ə. 99-cu ilin avtomobilinə 7500-ə qədər xərci qoymuşsun. Mən çıxdı almaqlıdır. Yəni demək olar ki, təzədir. Hə, daxırda paraları demirəm, yəni şurupuna kimi təzə qoyulub. Bu çöl hissədən bax, bizə sən danış, məsəl üçün. 99-un avtomobilidir, çöldən nələr var? Çöldən bahalı bir soqqadır, qoyulubdur, qardaş. Təzə təkərdir, biskidir, nikel güzgüdür, nikel üşrəsiləndir, yəni tapılmayan şeylərdir. Tamamlasın. Oradan buradan zorla tap koymuşuq ora. Jüqüli sözünə kimi də, yəni orijinal sözə qədər də orijinal yəni nic gəlir. Təkərlərin yerdir. Salon polnu, 5 gün polnu, səsküyü yoxdur. Sizdən yanlarına kimi yığılıb. 7.5 4 kolonka, 94-50 manikafon, nə bilim ki? Arxa şifrəsinə kimi var. Orada mənim adım da var, vay anam. Misteyd 02. Yəni Misteydə qədər artıq adına qədər də yazmışsan ki, yəni sırf özün üçün hazırladığı baxdama. Gel düzünə gedəndə arxanı da görsədir də, kamerası gedə-gedə dalı çəkir qabağa da. Yəni hər iki tərəfi çəkəndə kamerası var. Hava izası. Bu da baqaj. Təbii ki, təmizlik səhifə hamısı yerindədir. Dedin ki, salonda 4 dənə orijinal kolonka görürük bunları burada. Xarçadan yığmışsan. Hə, abuşkalarına kimi hə, pərdəni də verəsən üstündə. Bu isə 94-50 magnetofondur. Bəli, 94-50 magnetofon. Gördüyünüz kimi dediyi kamera tam da yığılıbdır. Motoru nədir bu maşının? 03 motordur, 5 karovkadır. 03 motor, 5 karovka. Yəni 06 həvəskarları ala bilər də, o pulu bunu ancaq 06 həvəskarı var ki, o pulu verək. Hansı pulu qardaşım? Yəni ən son qiyməti 7000 manat. Yəni ondan aşağı mümkün deyil.
Üstəyət, əlaqə nömrəni də istəyirsəniz. 055-457-3062. Təşəkkür, qardaş. Bəli, dəyərli izləyicilər, bir çox zənglər gəlirdi kanalımızdan ki, yəni bizə vazirin 1.06, bu ikinci vazirin 1.06-nı sizlər üçün çəkirəm. Bu avtomobilin mühərriki 16-dır, vazirin 1.06-nın öz mühərrikidir. Birə 98-dir, rəngi də görürsünüz. Belə bir rəngi var, səhv etmirəmsə zümrüdür. Olar bunun rəngi. Deməli, ili 98 avtomobilin motoru 06-dır. Karıbqası 5-dir. Baxaq salona. Salonda hər bir şey tam olaraq qaydasında və Vazirin 1.06-nın öz bildiyimiz salonu, sadə salonu, yəni dəyişkənlik edilmədiyi bir salondur. Deməli, avtomobilin qiymətinə gəldikdə isə avtomobilin qiyməti 6800 manatı deyilir. Görürsünüz, altındakı təkərlər, alisovkası, 98-ci ilin istehsalı olan Vazirin 1.06. 6800 manatı deyilir. Bəli, dəyəriz deyirdilər. 050-300, yəni bütöy 300-04-86. Nömrəsi ilə əlaqə saxlayıb, bax bu avtomobili qiymətində bəlkə də biraz aşağı yuxarı edib ala bildiniz. Qara rəng, sevimli rəngdir. 2011, elə mi? 2011-ci. Bax, çöldən bizə danış görək. Nələr var? Maşını harada sadır, 4 milə yaxın tək səyəndir. Aha. Patrava salon yığılır, səs köyüz az, bunlar bizə səsli maşın olur. Aha. Bələ üçün maşın yığılır, yox gəlir, patrəs qalır. Nə bilim? Qədə təkərlər üstündədir. Arxa stoplara 450 manat verilir belə. 450 manat arxa stoplar. Keçək, baxaq. Görək, nədir o, nəyinə verilsən 450 manatı. Baxaq. Banan kəsirifdir, başqa cür olubdur. Baxaq. Nə biləm, şüphanan. Bəli, bu stoplara 450 manat ödəniş edəcək. Azərbaycanda rast gəlmək üçün. Yəqin ki, kənardan gələn bir şeydir. Bəli, burada bir, belə desək, bir çıxıntı, bir qənət var. Sən onu kəsib, başqa cür əvəz eləmişsən. Bunlardan ləğv eləmişik, belə başqa cür yerlərdə. Təbii ki, sonlar arxadan baxanda 0.15-ə demək olar ki, çox şamdır. Çox şamdır, hə. Əlavə dedi ki, xeyli xərç çəkmişsən. Salonda yəqin ki, o xərçlər var da, düzdürmü? Salonda, qardaşın, aparaturasına 1500 manat vermişik. Ay, maşallah. 750 delfindir, 6 dənə euro, xrom, kalonkadır. Roluna 85 manat vermiş, imam rol. Bəli, bu rola 85 manat. Magnetofon, görürsünüz, 71.50. Qabaq patres fialetlidir. Aha. Oturacaqlar əlavə, yəni yığılıqdır. Aha. Yəni sadəcə olaraq alıb benzinini töküb, benzin töküb sürdüm. Sürmək lazımdır. Bəli, dəyərli izləyicilər, görürsünüz, bax belə qara rəngli Vazirin 1.015. Qiymətinə gəldikdə isə 10.800 10.800 manata. Bu leytiyaş deyə satıram. Mən bunu belə 15 minə də verməliyəm. Yəni, təsdəyəm, mən maşı təsdəsəm, alıb tək çəkirəm belə. Bugünkü, yəni göz qabanda da bazarda iş görəm, nəyə ki bazarda, bərdə də iş görəm, 15 yox. Aha, çox gözəl. Çox gözəl. Endirim var o qiymətdən, yoxsa? Saran 10 minə verərəm, bəl. Ondan aha verəm. Əlaqə nömrənizi istəyirəm, istəyirəm. 050-660-0060. Təşəkkür, qardaş, bazar olsun. Sağ olun. İkisindən biri satılır. Bəli, qardaş. Bəli, bax bu avtomobil. Benzin satılır, bəli. Aha. Neçənci ildir? Bizə bax. Bunun ili 90-dır, qardaş. 2 motordur, mexanika 5 skorusdur.
mexanika olduğuna göre çok ekonomik maşındır. Hem de ki çok rahat maşındır. Yani kim alsa peşman olmaz. Maşına da yani Kuzada kadar vuruş yoktu, getiren yoktu. Ondan sonra böyle hazır maşında da yani otursun hazır maşında. Mənim fikrimcə, Mercedes-Benz 190 avtomobil almaq istəyən şəxs belə bir avtomobil əldən çıxartmalıdır. Əlbəttə ki, hazır maşın. Onun kantına bax, oxdur. Yəni, o da vurur. Yəni, söhbət kartdan gedir. Kanta var səndə. Bəli, doğrudan da... Bir dənə düzxət gedir və ikinci bir şey. Düzxətdir, əladır, hər bir şey qaydasındadır. 90-dır, qardaş. Motor nədir? 2 motor mexanika, 1. Bəli, dedin ki, mexanikadır. Sürətlər qutusu mexanika, bax burada bir burada görükür hər bir şey qaydasında. 190 tarpetinin burası salamatsa bil ki o maşın yaxşı maşındır, dəyər. 15%-də ora salamat olmur çoxunda. Təbii ki 190 sürəmlət bilir ki qardaş nədən danışır. Bax bu salon, bu da parça üzdüklüsü deyil yalar. Lük var maşında. Hər bir şeydə tam olaraq işlətdi, hər bir şey qaydasındadır. Və arxa tərəfdən də təbii ki, hər şey yenə də qaydasında, səliqəliyində. Neçə motor dedin qardaş? 2 motordur qardaş. Bizə motor qaydası mı orada? 2 motor, açsaq biz də baxaq. Yəni, atahananın çəhrəsi deyir. Hər üçə baxaq. Ay maşallah. Ay maşallah. Səliqəlik yerindədir. Təbii ki, səliqəli, tərtəmiz. Baxanda görürük ki, doğrudan da qardaş da şaxlama bilə sözün əsr mənasında baxır. Bu səliqəlilikdə, bu gözəllikdə bir Mercedes-Benz 190. Qardaş, bu avtomobilin qiyməti nə olacaq? Qiyməti bunu 5-8-ə deyirəm. Biraz ucuz deyirəm. Yəni, real alıcı olsa bir 100-200-də indirməyir yəni. Amma maşınımın da liboy bir şeyini cavabdayım. Yəni, əlaqə nömrəmi verəcəm. Nəsə problemi olsa və ya da... Əlaqə nömrəni xatırlat izləyicilərimizə. Əlaqə nömrəm 051-950-0395. Bəli, dəyərli izləyicilər. Sahibi tam, belə desək, özünə güvənlə... Nəyə desən qarant verir. Hər bir şeyini qarant verdiyi bir Mercedes-Benz 190. Əlaqə saxlayın, dəyərli izləyicilər. Necəndir? Yeni gəlibdi. 2 ay olarda gəlibdi. 1.4 motordu, il 2006, base kraska. Aha. Sonra nə deysən deyim? Yanacaq növünə? Yan benzin, 1.4 benzin. 1.4 benzin. Bəli. Deməli, dəyişən yox, rəng görən hissə yox, bilirəm. Yəni, özüm artıq, belə desək, təkrar edirəm ki, baxanda desin ki, doğrudan da base kraskadır. Altında diski təkəri, yaxşı vəziyyətdə. Demək olar ki, bu hatchback yedir, bəli, bəli. Demək olar ki, avtomobilin çöl hissədən narahatçılığı yoxdur. Elə içəri hissədən deyil. Aha. Multiro, kondisioner işləyir, hər bir kondisioner işləyir. Avtopilotdur, kondisioner işləyir. Hər bir şey qaydasında olan bir avtomobil. Keçəcəyik biz təbii ki, içərini də göstərəcəyik. Görək, içərdə deyirsən ki, hər şey qaydasındadır. 2 aydır səndə. Bax, bu 2 ayda nəsə bir narahatçılıq hissələmsən, yoxsa... Bəli, Beskraska avtomobil istəyənlər, Opel istəyənlər, belə bir Opeli mənim fikrimizə qaçırtmasınlar. 1.4 benzin mühərriki, aha, 2 aydır artıq Azərbaycandadır, səndədir. Hansı bölgəmizdə sürürsən bunu? Yevlaxda. Yevlaxda. Salamlarımız var. Qardaş, qiyməti nədir bunun? 11.200. 11.200. Elə yekun mu yoxsa? Yox, keçən. Real alıcı olsa. Təbii ki, real alıcılar səndən əlaqə saxlamaq istəyəcək. Ona görə də sizin əlaqə nömrənizi işləyir. Telefon nömrənizdir. 055-253-39-96. Təşəkkür, bazar olsun. Bəli, dəyərli izləyicilər, gördünüz ki, bax, belə bir avtomobil, Mercedes-Benz, 1.8 motordur, benzin mühərriki ilə. Bəli. 1.8 motor ili 1999-cu ilin istehsalı olan bax belə bir furqon avtomobil Mercedes-Benz. Uzaq yol gəldiyi üçün avtomobil biraz kirlidir, amma rəngində heç bir demək olar ki, narahatçılıq yoxdur. Bəli, belə bir avtomobil istəsəniz 1.8 benzin mühərriki ilə
var, kondisioner var ve her bir şey tam olarak işlətdir. Sürülən avtomobildir de, yani bir avtomobildir. Bu vəziyyətdə də mən də maşın bazarını gətirdim, satırıq. Altındakı tükərlər zedib seçib seçib yani satırıq. İşlər var. Bir şeylər avtomobilin qiyməti isə 8800 manata deyilir. Öz avtomobilin sahibinin əlaqə nömrəsində sizlər üçün xatırlada. Bəli, 055-dən 682-85-87 nömrəsi ilə əlaqə saxlayıb. Bax, bu avtomobili əldə edə bilərsiniz. Artıq baxanlar da var. Bəli, dəyərli izləyicilər, VAZ-21099 almaq istəyənlər, bax, belə VAZ-21099 var. İli 1996-cı ildir, 96-cı ilin istehsalı olan bax, bu VAZ-21099 yaxşı vəziyyətdədir, yəni sahibi bildirir ki, narahatçılıq yoxdur. Avtomobilin rəngi sarıdan, çöl hissədən, yəni nəsə bir krasqıya rəngə ehtiyacı yoxdur və salona baxaq. Salon da gördüyünüz kimi, bax, belə bir avtomobildir. Monitor içərisində, yəni özünün sadə bildiyimiz salonudur. Burada isə avtomobilin sahibinin əlaqə nömrəsi var. 050-333-5613. 4600 manata deyilir, amma endirim var. İstəsəniz, bax, həmən nömrə ilə, həmən əlaqə nömrəsi ilə əlaqə saxlayıb, bax, bu avtomobil əldə eləyə bilərsiniz. Qara rəngli VAZ-21-07. Almaq istəyənlər, niyə də bax, belə bir 07-ni əldən çıxartsınlar. 2010-cu ilin qara rəngli VAZ-21-07-si. Altında təkərləri gördüyünüz kimi yaxşı vəziyyətdə. Nömrəsi əla, 018 nömrə ilə. Baxaq biz salona, görək salonda nələr var, bayaq sahibi nələrsə bizə göstərdi. Sadə salondur, oturacaqları və arxa oturacaqlar. Arxada gördüyünüz kimi pasovka və kolonkalar, manqitafonu var və yuxarıda damda bax belə işıqlarla bəzədilibdir. Əla. Bəli, aparatura da var. Qiymətin isə sahibinin dilindən eşidək. 8,5 deyirəm. Aha, aşağı yerdə olacaq. 500 manatı deyirsən. Hə, aşağı yer olacaq. Amma indirim var. Var. Əlaqə nömrənizi eşidək sizin. 050-463-0063. 050-463-0063. Salam qardaş. Mercedes Benz. Nə 237? 2-3 sadə. 2-3 sadə. Bəli, 2-3 sadə mühərrik. Neçənci idi bu? 97. 97-ci ilin istehsalı. 90 nömrə ilə altında təkərləri normal vəziyyətdə, diskləri normal vəziyyətdə, rəngi normal vəziyyətdə. Yəni, kosmetik işlərə ehtiyacı yoxdur, belə bir. Yəni ki, çoxdan dövdür. Bəli, hardasa 3 ildən artıq. Aha. Salonda nələr var? Yəqin ki, hər bir şeydə tam olaraq işlətdir. Hər bir şey. Baxaq biz də qapısını açardım. Qapısını açmıdın, hə? Bəli, baxaq salona. Gördüyümüz kimi salon. Elektron karobka. Elektron karobka, görürsünüz. Parça sidenyalardır, parça üzdüklərdir. Burada sizə qət etdiyi yolu da göstərim. 2-3 sürdüyümüz maşında heç bir problemi yoxdur. Aha, çox gözəl. İşdirsiniz, dəyərli izləyicilər, sahibi deyir ki, öz avtomobilimizdir, 3 ildir bizdədir. Bu avtomobildən narahatçılıq deyilən bir şey yoxdur. Və gələk qardaş bunun qiymət məsələsinə. Bəli qardaş, qiyməti neçə oldu bunun? 11,5-a qardaş. 11,500. Real alıcı ilə düzəlişmə yeri də olar. Əla, yəni indirimi var. Bəli, olar. Əlaqə nömrənizi verərdiniz. 050
349. Tamam kardeş. BMW. Qəşəng BMW'dir ha. Rəngi rufu yerində. Maşallah. Neçənci ildir bu? Hansı buraxılışdır? 95. Nə gedir? Neçə kuza deyirlər buna? 36. Aha. Nə vəziyyətdədir? Danış görə. Yaxşı vəziyyətdədir. Yəni bir problem yoxdur. Motor karabka deyib, hamısı saat kimi deyil. Aha. Baxada bilərsiniz. 1.6-dır. 1.6-dır. Sepləndir. Mexanika. Salondakı yığılır. Alkantar yığılır. Lüku işləyir. Yəni salonda belə başa düşürəm ki, işdə olmayan bir şey yoxdur. Yox, yox, hamısı işləyir. Salon alkantar yığılır. Baxada bilərsiniz. Maşallah. Bəli, magnetofonu var, nə bilim, hər bir şey, kolonkas üstündə, narahatçılıq yoxdur də bir sözlə. Oturacaqları, bax, belə dəri, dəri oturacaqlardır, lük var, işte vəziyyətdədir. Kondisioner var? Kondisioner şey yoxdur. Aha, kondisioneri yoxdur və axır oturacaqlara da baxaq. Bəli, sərqəli saxlanmış bir maşındır, çünki... Cavan oğlandı, niyə də sərqəli saxlamasın? Harada sürürsən bu maşını? Ağdam, bəllə. Aha, çox gözəl, çox gözəl. Deməli, bax, belə bir BMW-dir, dəyərli izləyicilər. Yəni, sənin bir narahatçılıq, bir problem kimi bildiyin nəsə var, yoxsa... Hər bir şey qaydasındadır. Bəli, bəli. Neçəyə də deyirsən bu, qardaş? 5800-ə deyirim. 5800. Real alıcı olsa, razılaşma yolu ilə də həll edə bilərik. Real alıcı olsa, bax, bu avtomobili biraz daha aşağı əldə etmək olar. Qardaş, sən əlaqə nömrəni bizə xatırlat ki... 051-664-1104. Bəli, dəyəri izləyicilər. Bax, cavan oğlanla əlaqə saxlayıb, BMW-ni əldə eləyə bilərsiniz. Bəli, dəyəri izləyicilər, bax, bizim Saatlı rayonundan belə bir avtomobilimiz gəlib Fərdə Maşın Bazarına, dostumuzun avtomobilidir. 2006-cı ilin istehsalıdır bu vazirin 1.07. O hızı 402 saatdir ay yolundan gəlib bu avtomobil. Deməli, avtomobildə dəyişən hissə sadəcə olaraq bir dənə krevdir. Gördüyünüz kimi, bu belə sərqəli vəziyyətdə bir maşındır. Bu da başın əlaqə nömrəsi də 051-353-21-29. 6200 manata deyilir 17, ağ rəngli Vazirin 1.07. Bəli, 6200 manata deyilən Vazirin 1.07. İli 2006-dır, dəyişən hissə bir dənə kreldir. Bəli, karburator mühərrikli Vazirin 1.07.